Məhz Quran-ı Kerimin Ali İmran suresinin 169. ayəsində Allah buyurur: "Vəla təhsəbənnəllezîne qutilû fî səbîlillâh." Allah yolunda qətlə yetirilənlərə ölü deməyin. "Bəl əhyâun ində rabbihim yurzaqun." Bəlkə onlar diridilər, öz Rəbləri yanında qidalanırlar. Quran-ı Kerimdə şəhid kəlməsi 35 dəfə qeyd olunub. 35 dəfə Allah şəhid kəlməsini işlətmiş. Əlbət, dinimizin şəhidə verdiyi dəyər və önəm onun sayından da Quran-ı Kerimdə təkrar olmasından da belə bəllidir. Dəhər saatlarında döyüş zamanı general mayor Həşimov Polad qəhrəmancasına övqətdə şəhid olmuşdur.